sizə kompüterdə oynanılan Java sürüm Minecraftda telefonda necə oynanılacağını göstərəcəm. Play Marketə girib axtarış yerindən Pojav Launcher bu sözü yazırsınız. Buradan Pojav Launcher bu iş çalışma masasını seçirsiniz və buradan quraşdırına basırsınız. Onu yüklədikdən sonra hesab əlavə etdiyindən Microsoft'u deyil, lokalı seçirsiniz və buradan özünüzə bir dənə hesab olaraq ad girirsiniz. Buradan istədiyiniz hər hansı bir sürümə, yəni belə buraxından hər hansı bir sürümlərə, köhnə betaya qədər və köhnə alfaya qədər istədiyiniz hər sürümə girə bilərsiniz. Buradan saxlayına basıb oynayına vurursunuz. Lokal out'dan öz adınızı dediyiniz kimi yazırsınız. Kanalın adına görə yazacağım. Bəli. Artıq bu oyun yüklənəcəkdir. Videomuz bu qədər idi. Görüşənədək.